Bayram günləri ölkə xaricinə səfərə hazırlaşanlar 5 saylı asan xidmətin dırnaqarası sürprizi ilə qarşılaşıblar. Belə ki, bir həftə öncə ümumvətəndaş pasportu almaq üçün müraciət edənlərə pasportun veriliş tarixi 30 dekabr 15.00-a göstərilib. Anladırlar, incitmirlər, anladırlar sadəcə olaraq. Xarici pasport götürdüyümə görə mən saat 3-də deyiblər gəlin. Pulumu köçürmüşəm, hər sənədləri əlimə almışam, onları da sənədləri vermişəm, əllərinə nə lazımdır. Saat 3 əvəzində saat 6-nın yarısında məni almadırlar. Bir məni yox, bütün cəmaatın hamısı. Cəmaatla da o qədər hamını ələ salıblar, hamını alladırlar. Polisdəki oranın rəisi də deyir ki, polislərə tutub qadınlara var içəri. Niyə? Biz niyə getməliyik içəri? Bizim səhvimiz nədir, günahımız nədir? Haqqımızı tələb edirik onun üçün. Desin saat 6-da gəl, desin saat 5-də gəl, onda bacarırsın. Mən indi gedim evdəkilərə nə deyə bilərəm ki? Deyə bilərəm ki, mən sizi də alladıb gəlmişəm uşaq. Saat 6-nın yarısı. Saat 6-nın yarısı. Dedikləri vaxtda. Amma dövlətin xarici pasportu işqaflarda ola-ola, hamı bütün kompüterləri bağladı, 2 dənə kompüterləri tutdular əllərini. Hamı ora yığıldı. Əvvəl axır köhnə işçilərin hamısını paylaşdırdılar köhnə sənədləri, təzədən cəmaatı saat 6-nın yarısı. Bunda rəisi işçilərinə təbdir görsün, bizə yox. Polisi çağırıb deməsin ki, bunu aparmayacaq. Niyə? Bir məni yoxa, bir neçə nəfəri gördünüz də orada.